Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu gün Xırdalanda prospekt yolunun kənarından 6 mərtəbəli yaşayış binanın 4-cü mərtəbəsində ümumi sahəsi 83 kvadrat metrdən ibarət olan orijinal 2 otaqlı mənzil sizə çəkib təqdim edirik. Mən hal-hazırda mənzilin qonaq otağındayam. Belə bir geniş qonaq otağı var. Şəxsi istifadəsi üçün təmir olunub bu mənzil. Az bir müddət mənzildə yaşayış olub. Gördüyünüz bütün əşyalar mənzildə qalır. Mənzil əşya qarışıq satılır. Heç bir əşya mənzildən çıxarılmır. Çox əla bir təklifdir. Mənzilimizin isitmə sistemi kombidir. Mən sizə bir də qonaq otağın çəkim təqdim edim. Mənzilimizin polu parketdir. Bura isə mənzilin giriş hissəsidir. Seyf qapıdır. Buyurun, belə bir gözəl girişi var. Sağda belə bir səliqəli qladovka yığılıb, əlavə əşyalar yığmaq üçün. Burada isə geniş belə bir mətbəxi var. Bütün mütləq olan hissələr mənzildə istifoldur. Həqiqətən mətbəxin ölçüləri kifayət qədər genişdir. Qeyd etdiyim kimi, nə görürsünüz çəkilişdə, bütün əşyalar mənzildə qalır. İdeal bir variantdır. Buradan isə balkona çıxış var. Mənzilin 2 balkonu var. Orijinal 2 otaqlı mənzildir. Belə bir balkonu var. Burada kombin aparatı quraşdırılıb. Bina tam yaşayışlı binadır. Binada 2 surətli lift, qaz, su, işıq, internet xətti daimidir. Kupçalı ən əsası odur, ipotekaya yararlı mənzildir. İpoteka ayrılmış müştərilərə tam əlverişlidir. Burada isə mənzilimizin sanuzeridir. Bütün aksesuarlarla təchiz olunub və yer istifoldur. Burada isə duş kabina quraşdırılıb. Buyurun. Belə bir gözəl sanuzeri var. Burada isə yataq otağıdır. Orijinal 2 otaqlı mənzildir. Çox zövqlə təmir olunub. Şəxsi istifadə üçün təmir olunmuş mənzil. Əşyalar demiyorlar, təzədir. Çox az müddətdə istifadə olunub. Bu yataq otağından da balkona çıxış var. Bu balkon ikinci balkondur. Bağlanılıb cam balkonla. Mənzilimizin 2 balkonu var. Buyurun. Təcili satılır. Təcili satıldığına görə bazar qiymətindən aşağı təyin olunub. Kupçalı da orijinal 2 otaqlı mənzil bütün əşyalarla bir yerdə 105.000 manatdır. Real alıcıya təbii ki, mənzilə vaxtdan sonra endirim olunacaqdır. Sizin də satışda mülkünüz, mənziliniz varsa bizimlə əlaqə saxlaya bilərsiniz. Tez bir zamanda satışına nail olarıq. Kanala abunə olun, videolarımızı bəyənməyi unutmayın. Bizi izləməkdə davam edin. Sağ olun, təşəkkürlər.